OPEC Plus ölkələrinin nazirlər səviyyəsində keçiriləcək sadəcə 14-cü iclas ərəfəsində enerji bazarında dalğalanma müşahidə edilib. İnvestorların bütün diqqəti Səudiyyə Ərəbistan və Rusiyanın irəli sürəcəyi təkliflərə yönəlib. Ekspertlər isə yaydakı hasilatın artırılacağını proqnozlaşdırır. Pandemiya səbəbindən ötən il istehsalın sürətlə azaldılmasına qərar verən OPEC Plus ölkələrinin martın 4-də bir araya gələrək enerji bazarında təklif məsələsini yenidən müzakirə edəcəyi gözlənilir. Virtual formada baş tutacaq görüş zamanı əsas diqqət Rusiya və Səudiyyə Ərəbistanının hansı kontekstdə çıxış edəcəyinə yönəlib. Analitiklər isə hesab edirlər ki, böyük ehtimalla OPEC Plus ölkələri neft hasilatını müəyyən qədər artırmağa qərar verəcəklər. İqtisadçı Tom McClellan'ın fikrincə Səudiyyə Ərəbistanı ilə müqayisədə Rusiyanın dövlət büdcəsində qara qızılın aşağı qiymətlə hesablanması tərəflər arasında müəyyən ziddiyyət yarada bilər. OPEC və qeyri-OPEC ölkələri ötən il enerji bazarında balansı qorumaq üçün ciddi qərarlar qəbul edib. Hazırda qlobal səviyyədə neftə olan tələbat tədricən əvvəlki vəziyyətinə qayıtsa da, enerji bazarı hələ də həssas dövrünü yaşayır. Martın 4-də baş tutacaq iclas zamanı Rusiya və Səudiyyə Ərəbistanının sərgiləyəcəyi neft qiymətlərinin gələcək taleyi üçün olduqca əhəmiyyətlidir. Ötən ay Rusiyanın energetika naziri Aleksandr Novak enerji bazarında balansın təmin olunduğunu əsas gətirərək hasilatın artırılması ideyası ilə çıxış etdi. Görünür, Rusiya qısa müddətdə istehsal həcminin əvvəlki vəziyyətə qayıtmasında maraqlıdır. Səudiyyə Ərəbistanı isə bazarda təklifi müəyyən müddət aşağı saxlamaqla yüksək neft qiymətlərindən daha çox gəlir əldə etmək istəyir. İqtisadçı onu da qeyd edib ki, enerji qiymətlərində müəyyən dalğalanma müşahidə edilsə də, qara qızılın bazar dəyəri ilin sonuna kimi artan istiqamətdə dəyişəcək. Amerika Birləşmiş Ştatlarının Pioneer Enerji şirkətinin rəhbəri növbəti illər üçün neft qiymətləri ilə bağlı proqnozlarını açıqlayıb. Bu il S&P 500 indeksində ən yaxşı mövqe sərgiləyən enerji səhmləridir. Neft bazarında yaşanan dinamika qiymətlərin daha da yüksəlməsi üçün əlverişli imkan yaradır. Buna ən çox təsir göstərən isə peymədləmə nəticəsində iqtisadi məhdudiyyətlərin tədricən aradan qalxmasıdır. Növbəti aylarda havaların tədricən isinəcəyini və səyahət imkanlarının artacağını nəzərə alsaq, mövsümü amillər də bu tendensiyanın sürətlənməsində mühüm rol oynayacaq. Hesab edirəm, növbəti bir neçə il ərzində Brent markalı neftin qiyməti 55-70 dollar arasında dəyişəcək. Qərbi Texas nefti isə bundan təxminən 3 dollar ucuz ticarət olunacaq. OPEC Plus iclası barədə də gözləntilərini bölüşən Scott Sheffield bildirdi ki, böyük ehtimalla üzv ölkələr sabahki iclasda olmasa da növbəti görüşlərdə yaya dək gündəlik hasilatın 1,3 milyon barəl artırılması barədə müzakirələr aparacaq. Qeyd edək ki, OPEC Plus formatında nazirlər səviyyəsində keçiriləcək sadəcə 14-cü iclasa bir gün qalmış, Brent və Qərbi Texas nefti təxminən 1 dollar ucuzlaşsa da günortadan sonra qiymətlərdə stabilləşmə müşahidə olunub.